إذا مرض الإنسان، أجاب الإنسان خاصة لنارسة، من حق المسلم على المسلم عيادة المريض، يعود ويكرر عليه الزيارة. Müslümanın hamı üzərində onun haqlarından biri də odur ki, xəstəni ziyarət etsin. Lakin yəti fi vaqt ziyarə. Və ona amma təbii ki, ona ziyarət olan vaxtda gəlsin. La yəti fi vaqt mutaaxir. Nə gec vaxt gəlməsin. Av vaqt ziyarət al-ahil. Yaxud ailəsinin onun yanında olan vaxt gəlməsin. Av vaqt tənavul ad-dawa. Yaxud dərman içən vaxt gəlməsin. Nəam, la yutil al-baqa 'inda al-mariid. Həmçinin ədəblərdəndir ki, xəstəni ziyarət etdikdə onun yanında çox uzun qalmayasan. 'Inda ma yati yusallim 'alayh. Geldiği zaman ona selam verir. Ve يقول كما قال النبي صلى الله عليه وسلم يقول لا بأس طهور. Geldiği zaman hemşire Peygamber sallallahu aleyhi ve sellem'in ettiği kimi dua eder ki la bas tahur diyerek dua eder. لا يذكر عنده الموت لا يقنط من رحمة الله. Onun yanında ölümü zikretmir. Onu Allah'ın rahmetinden ümidini üzmeye sebep olmur. لا يذكر له أن فلان من الناس مريض مثل هذا المرض ومات. Məsələn, demək ki, filan kəs də sənin kimi xəstəydi və xəstəlikdən öldü. Belə şeylər danışmaq olmaz xəstəyəndə. İzə zəhər alə insan ənəhu fi əl-qarqarə və ərad, yəni, yə'araf ənəhu meyyit, yuləqqinu la ilahə illə, yəqul ləhu la ilahə illə Allah. Əgər onun halından görürsə ki, xəstə artıq can verir, canını tapşırır, ruh bədəndən çıxır, həmin vaxtı ona la ilahə illə təlqin edilir. Yəni, onun yanında yalnız la ilahə illə deyilir, la ilahə illə deyərək təkrar olunur. لا بد أن نتحقق من موته أنه مات. يعني öldüğünü vefat ederse öldüğünden yakın olmak ki artık öldü. تغمض عيني. O zaman öldükten sonra gözleri örtülür, gözleri bağlanır. ويشد لحيه إما بخرقة أو بغترة. تنفتح. Eğer ağzı açık kalırsa ağzı örtülür ve baştan çenenin altından bağlanılır. وتلين المفاصل. تلين المفاصل يعني مثل يعني نحركها هكذا حتى تلين لا تكون واقفها كذا لا تلين نعم oynaqları hərəkət etdirilir yumşaldılar ki yəni bərkiməsin oynaqlar yuğassal labud yuğassal kama yuğassal al-hayy yuğassal sağ insan qüsl alındığı kimi ona da mütləq qüsl verilir lakin nasturu amma örtülü şəkildə qüsl edir ra'ayna minhu şey la nafrah amama al-nas nastur alayh qüsl verən adam onu yuyan adam əgər hər hansı bədən eybini görərsə mütləq onu gizlətməsi ona vacibdir onun insanlar arasında danışması olmaz nə və yukaffan sonra isə kəfənlənir thumma ya'ta bihi lil-masjid və yusalli alayh sonra məscidə gətirilir ona cənazə namazı qılınır yaqif al-imam 'inda ra's al-mayyit İmam ölünü vəfat etmiş şəxsin başının yanında durur. Ar-ra's huna alal yamin və ar-rij' al-yasar. O istiqbilni huna. Naam. Baş məsələn sağ tərəfə, ayaq sol tərəfə olursa, o onun baş tərəfində durur. Naam. Ar-rijal yughassilu ar-rijal və an-nisa yughassilu an-nisa. Kişiləri kişilər yuyur, qadınları da qadınlar yuyur. Yaqif al-imam fi wasat al-mar'a. Amma qadınlara gəldikdə isə imam qadının ortasında durur cənazədə. Yukabbir Allahu akbar. Təşbir gətirir, əlləri bağlayır. Bəd hədi təkbir, yəstəiz, yubəsmə, yəqrə al-fatihə. Bu birinci təkbirdən sonra, əuzu billəhi minəşşəyitənir racim, bismillahirrahmanirrahim deyərək, Fatihə surəsini oxuyur. Thumma yukabbir və yusalli aləl-nəbi aleyhissalatu vəssalam, əssalal İbrahimiyyə. Sonra isə ikinci təkbir gətirir və ikinci təkbirdən sonra Peyğəmbər sallallahu aleyhi və səlləmə salavat gətirir, Allahumma salli, Allahumma bərik oxuyur. Sonra üçüncü təkbir gətirir və bundan sonra vəfat etmiş şəxs üçün dua edir. Və üstəhəb ən yəd'u bimə varad ənin nəbi s.ə.v. Üstəhəbdir ki, sünnədə varad olan duaları etsin. Thumma yukabbir Allah akbar təkbirən rabiə. Sonra dördüncü təkbir gətirir. Thumma yusəllim təslimə vəhidə əv təslimətəyin. Sonra isə bir və yaxud bir və yaxud iki tərəfinə də salam verir. Yəni, hər ikisi sünnədə var idi. Sağ tərəfə də var idi olub, sağa və sola da var idi olub. Thumma bədə hədə yuqbar və yudfən məə al-muslimin. Sonra qəbir qazılır və müsəlman qəbirsanlıqda müsəlmanlarla bərabər dəfn olunur. Nəm, bədə al-qabr nətəcəh ilə al-qiblə və nəd'u ləhu bit-təthbiti. Əsəlləh subhanə və tə'anə thəbbitnə və yəkum, Allahu ələm. Sonra isə dəfn olunduqdan sonra hər kəs qibliyə çevrilir, qəbirə yanında onun qəbirdə sabit qalması üçün müsəlmanlar onun üçün dua edir. Allahdan istəyirəm ki, hər birimizi haqq üzərində sabit eləsin, düzünü Allah bilir.